Abşeron rayonu Ceyranbatan qəsəbəsində naməlum şəxslər bankomatlardan birinin qarşısında zərər çəkənin etibarından sui-istifadə edərək onun kartında olan pulu ələ keçiriblər. Abşeron rayon polis idarəsində əməkdaşlarının həyata keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən iki nəfər Kənan İmanverdiyev və Mehman Cəfərli tutulublar. Dedi alabını çıxar, saldım bankomatdan pulu çıxartdım. 900 manat pul idi. Bana yaxınlaşdı, sağa sola baxdı. Dedi ki, pulu çıxarda bilərsiniz, Kənandakı çıxarda bilərəm. Kənan dayının kartını saldı. Balans 0-0. Dayı kartını götürdü, aralaşdı. 902 manat pul çıxartdı balans. Ondan sonra həmən zərər çəkən bir də yaxınlaşdı. Yaxınlaşanda dedim Kənan, həmən dayı yaxınlaşır. Dedi, yaxınlaşsından eynəmişik ki. Həmən Kənan bankomatdan çıxartdığı puldan mənə də pul verdi. Faktla bağlı Abşeron rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin oğurluq maddəsi ilə cinayət işi başlanılıb.